İyunun 8-də Azərbaycan Respublikası Açıqlıq Federasiyasının təşkilatçılığı Heydər Əliyev Fondunun dəstəyi ilə Azərbaycan Xalq Cümhuriyyətinin 100 illik yubileyi münasibətlə keçirilən Milli Açıqlıq Festivalı çərçivəsində Ulu Öndər Heydər Əliyevin 95 illiyi nəzərə alınan Açıqlığın konkur növü üzrə Heydər Əliyev Kuboku turniri başa çatıb. Binaçılıq mərkəzindəki Elite Horse Polo klubun Yaşıl Arenasında keçirilən yarışın qalibi Concord Əliyev ləqəbli atla Sərhədçi klubunun idmançısı Seyid Musayev olub. Qalib idmançıya kuboku Azərbaycan Respublikası Açıqlıq Federasiyasının prezidenti Elçin Quliyev təqdim edib. Qeyd edək ki, turnirin ümumi mükafat fondu 34 min manatdır. Cəbrəl Məmmədov, Elgün Vidadoğlu, Orxan Elxanlı, Səs TV.